Müdafiə Nazirliyinin en sayılı hərbi hissəsinin hərbi qulluqçusu əskər Əliyarov Riyad Məmmədoğlu Kəlbəcər rayonu ərazisində elektrik cərəyanının vurmasının nəticəsində vəfat edib. Unikal əldə etdiyi məlumata görə Riyad Əliyarov Xaçmaz rayonunun Xudat şəhərindəndir. Vəfat edən əskərimizin özündən böyük iki qardaşı var. O, evin son beşiyidir. Riyad Əliyarovun valideynləri Xudatda zəhmətkeş insanlar kimi tanınır. Qeyd edək ki, Riyad Əliyarov sabah Xudat şəhərində torpağa tapşırılacaq. Allah rəhmət eləsin.